hazırda Keşişi Dağ Tarix Mədəniyyət Qoruğu deyilən ümumi sahədə ən hündür yerdir. Burada vaxtilə cənab prezident olmuşdur. Gördüyünüz lövhədə onun burada olma tarixi təksini tapmışdır. 2005-ci il oktyabr ayının 2007-ci dekabr ayında rəsmi olaraq o ərazi tarixi qoruq elan edilmişdir. İndi biz birazdan həmin o mağara məbəd kompleksində olacağıq. Orada çox zəngin freskalar var. Eyni zamanda çox maraqlı yaşayış yerləri olub orada. Biz onları əyanı olaraq çalışacaq ki, çəkək. Onlar bir tarixi sənət kimi bizim arxivlərdə saxlanılsın. Mənə belə gəlir ki, qoruğun müdürü, qoruğun əməkdaşları bizə kömək edəcəklər. Onlar həmişə bizə dəstək olublar. Qoruğun əməkdaşı İskəndər, qoruğun müdürü Musa müəllim, əməkdaş Alı. Onların köməyinə biz indi freskaları düşüb, orada əyanı yerində görüb, çəkib, onlar haqqında məlumat verəcək. Keşikçi Dağ Mağaralar Kompleksi Azərbaycan Respublikasının Keşikçi Dağ Dövlət Tarix Mədəniyyət Qoruğu Ağstafa rayonunun Gürcüstanla sərhədində, Qatardağ silsiləsi, Zeyran çöldə, dağların cənub və cənub-şərq tərəfindəki qum dağlarından ibarət sıldırım qayalıqlarda yerləşir. Bir qala, iki məbəd, bir inanc yeri, 70-dən çox mağarası olan qoruq, ilkin və orta əsrlərdə qazılmış süni və təbii mağaralardan, qala və məbədlər kompleksindən ibarətdir. Keşikçi dağda yaşayışın canlanması 4-5-ci əsrlərə təsadüf edir. Bura, bu dövrə qədər aya, günəşə, müxtəlif bitki və heyvanlara etiqad göstərən bütpərəslərlə yanaşı, oda sitayiş edən atəşpərəslərin əsas mərkəzlərindən olmuşdur. 6-cı əsrdə Albaniyada xristiyanlığın yenidən canlanmasından sonra mağara məbədlərdə yaşayış yenidən inkişaf dövrünü yaşamışdır. Sonralar İslam dininin Azərbaycanda yayılması ilə əlaqədar bu mağara məbədlər Albanların özlərini və dinlərini məhv olmaqdan qorumaq üçün sığınacaq rolunu oynamışdır. İslamın Azərbaycanda yayıldığı dövrlərdə bu mağara məbədlərə çoxlu basqınlar olmuşdur. 13-cü əsrdə Monqolların hücumu mağara məbədlərə böyük ziyan vurmuşdur. 14-15-ci əsrlərdə isə Əmir Teymurun ordusu buradakı insanları qılıncdan keçirmişdir. 1615-ci ildə öz ordusu ilə buradan keçən Şah Abbas böyük dağıntılar törətmişdir. 18-19-cu əsrlərdə məbədlər xarabalığa çevrilməyə başlamışdır. Bu, onunla əlaqədar idi ki, 1836-cı ildə Qafqaz Albaniyasında mövcud olan Alban Katolikosluğu Rusiya tərəfindən ləğv edilərək Erməni Qriqoryan kilsəsinin tabiliyinə verilmişdir. Həmin dövrdən etibarən gürcülər mağara məbədlərdə təbliğat və tərtibat işləri aparmışlar. Keşikçi mənasını daşıyan və 5-ci əsrdə Albaniyanın yerli əhalisi tərəfindən sıldırım dik qayada tikilmiş Keşikçi qalası öz memarlıq quruluşunun xüsusiyyətlərinə görə Azərbaycan ərazisindəki digər Alban qalaları ilə çox oxşardır. Müdafiə məqsədi ilə tikilmiş bu qalanın inşa edilmə tarixi 5-6 əsrlərə təsadüf edir. 3 mərtəbəli 11 metr hündürlüyündə olan qala müdafiə xarakterlidir. Bunu onun 2-ci və 3-cü mərtəbəsində 4 tərəfə baxan müşahidə pəncərə gözlükləri bir daha təsdiq edir. Bu qalada da Azərbaycan memarlığı üçün səciyyəvi olan tağ forması mövcuddur. Kərpicdən və daşdan olan tağlar memarlıqda praktik əhəmiyyət daşıyaraq möhkəmliyi təmin edirdi. Qalanın tikintisində yerli təbii daşdan və qırmızı kərpicdən istifadə edilmişdir. Qalanın ümumi planı 5.25 metrdir. Divarının qalınlığı 1 metrdir. Onunla yanaşı olan iki məbəd keşikçi qalaya nisbətən sonrakı dövrlərdə tikilmişdir və sırf dini etiqad üçün nəzərdə tutulmuşdur. Bu tikililər də Alban dövrü abidələrinin memarlıq quruluşu xüsusiyyətləri ilə eynilik təşkil edir. Hazırda durduğumuz mağara 19 nömrəli mağaradır. Deməli, hazırda burada bu mağarada 3 ədəd qəbir tapılıb.
Həsar prosesində olub. Biz bu mağaranın içini təmizləyən vaxtı, təmizləyən vaxtı 1 metr qalınlığında beyin qalınlığı olubdur. 1 metr qalınlığında. Bu beyinləri biz bu mağarada təmizləyən sonra təsadüfən baxdıq, gördük ki, beyinin altında 3 dənə böyük qəbir var. Biz Nazirliyə, Mədəniyyət və Turizm Nazirliyinə müraciət elədik. Və bizim müraciətimiz aslında Elmar Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun 3 nəfər əməkdaşı, İnstitutun zamdirektoru Nəcəf Hüseyinli, antropolog, bir nəfər antropolog, bir nəfər isə başqa bir dəxəsi göndərildi 5 günlük ərzində və burada qəbirlər açıldı. Bu qəbirlərin içindən 3 nəfər qəbir aşkar olundu. Ağzında həmin qəbirlər bu qəbirlərin içindədir. Onlar Elmar Akademiyasının xəstəli tərəfindən araşdırıldı, öyrənildi. Məlum oldu ki, bu qəbirlər 16-17 əsrə aid olan insanlar yaşları var və o qəbirə ondan sonra üstəri daş ilə örtüldü. O iki gördüyünüz qəbirlər isə biri birinin yaşı daha qədim olduğu üçün oradakı qəbirlər sümüklər sürmüşdü. Bu qəbir isə gördüyü kimi boşdur. Biz indi bu qəbirləri olduğu kimi saxlayırıq və mütəmadə vaxtında təmizliklər var və gələcəkdə buranı bir muzey kimi üstü şüşəyə qoyduq, muzey kimi saxlamağı nəzərdə tuturuq. Bu mağaranın yaşı daha qədimdir, obsi mağara nisbətən. Bu mağara memarlıq quruluşu Alban dövrünə xas olan obsi məbəddənlə memarlıq quruluşu eyni təşkil edilir. Bu mağaranın yuxarı kümbəs formalıdır. Yuxarı hissəsi bütün obsi mağarada olduğu üçün yandırılıbdır. Bu yandırmaq onlara qədərdir ki, mağara öz möhkəmini daha da qoruyub saxlaya bilir, uzun müddətdə ola bilir. Baxımdan, eyni zamanda buradakı freskaların daha dərinə öyrənilməsi baxımdan
daha dəqiq və səhih məlumatlar əldə edilsin. Bununla belə yuxarıda qeyd etdiyim kimi biz burada artıq 3-cü ildir tədqiqat aparırıq və bu freskaların tarixinin dəqiqləşdirməsinə səy etmişik və müəyyən mənada ona layiq ola bilmişik. Göründüyü kimi bu freskalar burada bir xeyli sonradan işlənilmişdir. Ən azı burada o suvaq materialı bunu təsdiq edir. Çünki biz bildiyimiz kimi freska yaradıcılığı hələ çox qədim dövrlərə təsadüf edir. Hətta qədim Misirdə də incə sənətin bu sahəsindən istifadə edilir. Divarlarda, otaqların interyerində müəyyən təlifat işləri aparılırdı. Qədim Romada, deməli, Sixtin kapellasının divar rəsmləri bu freskalar üçün çox belə maraqlı, zəngin nümunələrdən biri, bəlkə də birincisi hesab edirlər. Bildiyimiz kimi orada intibah dövrünün rəssamları böyük əziyyət sərf etmişlər, böyük zəhmət sərf etmişlər, həmin freskaları yaratmışlar. Onlardan ən çox, deməli, intibahın çox görkəmli daxil nümayəndəsi Michelangelo'nun eyni zamanda Rafael Santi'nin yarattığı freska nümunələridir. Freskada həmin intibah dövründən fərqli olaraq əvvəl sonrakı daha doğrusu sonrakı dövrlərdə yağlı boya olmadığı halda akvarel, yəni sulu boyadan da istifadə edilmişdir. Bu akvareldən tarixi mənbələrdə məlum olduğu kimi hətta qədim Misir incəsənətinin təşəkkül tapdığı dövrlərdə də istifadə olunmuşdur. Lakin həmin o akvareldə müəyyən akraska əlavə edildi. Onlar o qədər şəffaf deyildi, yəni onların tərkibi şəffaf deyildi. Lakin sonrakı, çox sonrakı devirlərdə, yəni 15-ci əsrdən etibarən tarixi mənbələrdə belə göstərilir ki, təmiz akvareldən Çerkoşda sonra freskalarda bu cür işlərdə geniş istifadə edilməyə başladı. Bunlar geniş formada freska yaradıcılığında tətbiq edildi. Bu akvarel əvvəlki akvarellərdən təbii ki, fərqlənir. Bax, bu faktor özü bizə bir daha deməyə əsas verir ki, buradakı freskalar təbii ki, 15-ci əsrdən sonraki dövrə təsadüf edir. Amma sonra biz bunu biraz da dəqiqləşdirməyə göstərmişik. Çünki 15-17-ci əsr, bax, bu dövrdə bu cür akvareldən daha çox istifadə olunmuşdur, yəni təmiz akvareldən nisbətən. Bu freskaların tarixinin yaranması, biz bir xeyli tədqiq apardıq. Deyə bilərik ki, haradasa 19-cu əsrin birinci yarısını təsadüf edilir. Bunu əvvəldə qeyd etdiyim kimi, burada suvaq materialı heç bir fiziki təsirə məruz qalmayıb, onlarda çap yoxdur, onlar yaxşı qalıblar, yəni bu çox qədim dövrə aid deyil. İkinci bir tərəfdən, o digər mağaralarda bunları biz əyarlı olaraq çalışacağıq ki, konkret işlərin timsalında göstərək. Digər fakt ondan ibarətdir ki, burada interyer, belə deyək, plansız formada bir növ kör təbii olaraq inkişaf etdirilib, genişləndirilmişdir. Və burada hansısa bir freskanın işlənməsi əvvəlcədən nəzərdə tutulmamışdır. Yəni, burada bir kilsə kimi, bir hansısa bir dini, bir fikri kimi əvvəlcədən xristiyan dininə aid olan bir fikri kimi nəzərdə tutulsun və orada da freska yaradıcılığını onlar zənginləşdirsin. Bu belə olmamışdır. Burada artıq bu haqda tarixçilər araşdırırlar, böyük araşdırmalar aparırlar. Bu mağaralar çox əvvəllər mövcud olmuşdur və bunlar müxtəlif məqsədlər üçün istifadə edilmişdir. Hətta bəzi mənbələrdə göstərir ki, burada Alman kahinləri də gəlmişlər, burada olmuşlar, müəyyən bir müddət burada
yaşamışlar. Ve sonra da tarihten məlum olduğu gibi daha dəqiq desek 1836-cı ildə Azərbaycanda Alman katolikosluğu tamamilə ləğv edilir Rusiya tərəfindən. Ondan sonra burada Hristiyanlığın təbliği, onun inkişafı demək olar ki, nəinki ləngi tamamilə sönür. Ondan sonra təbii ki, Gürcülər bu yeri nəzarət altına alırlar və burada təbii ki, freskalar yaranır. Fikir verirsiniz, deməli, Alman Hristiyan dövrünün süqutu və burada freskaların yaranması gəlir təqribən eyni vaxta düşür. Bu da onu göstərir ki, bəli, bu mağaraları nəzarətsiz qoymamış, güclər gəlib burada freskaları yaradı, burada Hristiyan dinini inkişaf etdirməyə, təqdim etdirmək məqsədini görmüşlər. Təbii ki, buradakı freskaların demək olar ki, böyük əksəriyyəti, burada təqdim bəzi hallarda armamiya nümunələri var, onlardan fərqli olaraq böyük əksəriyyəti bir Hristiyan dininin mövzunun makinlər əsasında yaranmışdır. Amma burada konkret sujet xətti yoxdur. Yəni, bir sujet xətti əsasında bunlar ardıcılığa inkişaf etməmişdir. Sadəcə olaraq bunlar pərakəndə formada, biz bunu əvvəlki materiallarda qeyd etmişik. Yəni, harada imkan var, harada boş sahə var, həmin yerlərdə Hristiyan dininin mövzularına aid müəyyən reproduksiyalar, belə təsvirlər yerləşdirilmişdir. Bu təsvirlər də müəyyən zaman şəraitində görürsünüz, burada belə yazılar yazılmaqdır, nisbətən biraz çorlanmışdır. Təbii ki, bu klasikalar uzun müddət yaxşı qalmır. Ona görə də bunların biraz görünməsi çətindir. Amma onları mağaralarda nisbətən onlar daha yaxşı saxlandı. Və burada bir farklı da qeyd edək ki, bunun özü də bir daha təsdiq edir ki, bu freskalar cavan yeni dövrə aid ola bilir. Biz onu da deməli qeyd edədik ki, əvvəlcədən burada interyerin deməli libiyası buradakı kompozisiyalardan tamamilə uyğunsuzluq təşkil edir. Bundan başqa, bu freskaların burada olan isim çox azdır, o qədər nəzər diqqəti cəlb etmir. O biri mağaralarda biz onu şahit olacağıq. Onların üstündən sonradan lak çəkilmişdir. Həmin lak onların nisbətən daha çox qalmasını, daha çox uzun ömürlü olmasını təmin etmişdir. İkinci bir tərəfdə burada bu mağaralar, fikir verirsiniz, daha çox uzun müddətli yaşayış üçün nəzərdə tutulmuşdur. Biz indi o biri içəri keçidə daxil olacağıq. Və hətta bəzi mağaralarda sanki orada qorunmaq məqsədi ilə ya hansısa nələrinsə deyək ki, müəyyən bir ərzaq ehtiyatının saxlanması məqsədi ilə içəri keçib mağaralar düzəlmişdir ki, onlar daha sərindir, qışda eyni zamanda orada daha isti olur. Azərbaycan tarixindən məlum olduğu kimi, Böyük Qafqaz dağları, eləcə də Kiçik Qafqaz dağları ərazilərində, hündür dağ yamaçlarında belə təbii və süni mağaralar çoxdur. Bu haqda bizim həm tarixçilərimiz, həm də memarlarımız çox gözəl məlumatlar verir yazılı ədəbiyyatlarımızdan. Belə mağaralardan da biri, hansı ki biz dayanmışıq, bura Keşikçi dağ adları, Aqsafa deməli, ərazisindədir. Dəniz səviyyəsindən təxminən 800 metr yüksəklikdədir. Və gördüyümüz bu mağara süni mağaradır. Yəni, insanın hələ məyyətlərdə gedəndən sonra bax, belə mağaralar oymaqla məşğul olmuş və burada uzun müddət yaşayıblar. Və sonraki dövrlərdə də bu mağaranın deməli bir hissəsidir və orada giriş hissəsində də böyük, bayaq biz orada çəkiş apardıq, böyük hissəsi göstərilmişdir.
Orada o mağarada demək yenidən qurulan işləri aparmadan sonraki dövrlərdə insanlar onu müəyyən dini deyək ki ibadət ibadətlə məşğul olmaq üçün onu kilsə şəklində salmışdılar. Burada isə yaşayış deyək ki məskənidir və gördüyünüz kimi burada onların məişət əşyaları qorğun deməli əməkdaşları tərəfindən eləcə də burada məşğul olan tədqiqat işləri aparan alimlər tərəfindən tapılıb çıxarılmışdır. Bu məişət əşyalarından, küp qırıqlarından hiss olunur ki, bu deməli məişət əşyaları küplər təqribən orta yüzilliklərə, ilk orta əsrlərə aid küplərdir. Və bunlardan hiss olunur ki, uzun müddət burada yaşayış olmuşdur və təqribən 19-cu yüzyıldan 18-ci əsrlərə deyək ki, 17-ci əsrlərdən başlayaraq tədricən burada yaşayış sönmüşdür və sonra bura günü 60 vəziyyətdə qalmışdır. Bir daha təşkil edirik. Uzun müddət yaşayış yaşayış məqsədi və təbii ki, sonradan müəyyən bura istifadəsiz bəlkə də belə deyək ki, aldığına görə, müddəmi səbəblərə görə sonra bura dini məqsədlərdə çox unikal mağaralardır. Yəni, ilkin ibtidai insanın yaratdığı memarlıq nümunələridir, belə deyək. Süni mağaralardır, amma bu toplumların həmi genişliyi, həmi yaşayış üçün təminatı çox yaxşı səviyyədə olunur. Yəni, burada yayda çox sərin olur, qışda da çox isti olur. Tarixi deyəndə biz insanlıq tarixini nəzərdə tutmalıyıq. Yəni, insan özünü dərk edəndən, əlinə əmək aləti götürəndən öz memarlığını yaradır. Və gördüyünüz bu süni mağara da həmin əmək alətləri ilə yaranmış tarixi abidədir. İnsanlarımızın deməli yaşayış məskənləri həm təbii mağaralardan, həm də baxı gördüyümüz süni mağaralardan başlayıb. Görürsünüz, sonradan əlavə olunmuş bu divar, bu mağaranın əvvəlki forması ilə daxil olmaqla uyğun gəlir. Yəni, burada sonradan əməli başlayır. İnşaat işləri, hörg işləri aparılmışdır. Həm şikatur, freska, eyni zamanda bax belə bəzi yerlərdə ara kəsmələr və yaxud o girəcək qapıları bax belə formaya salmışdılar, arka formasından fərqli olaraq. Və siz fikir verdinizmi, burada içərdə, hətta girəcəkdə də yenə də Azərbaycanda o ənənəvi olan arka forması biz orada oxbari tağlar var. Saxlan, bəli, oxbari tağlar kümbəzdə burada hə, saxlanılıb. Bu da özü bir daha deyir ki, buradakı insanlar ümumi Azərbaycan, təbii ki, qədim Azərbaycan memarlığındakı o oxbari tağlar haqqında müəyyən təsəvvürlər olmuşdur. Baxmayaraq ki, bu belə hündür qum qayalıqlarında yaradılmışdır. Belə deyil, İrvan Məhəl. Çünki burada əks təqdirdə başqa cür bunu yaratmaq mümkün olmazdı. Çünki həm burada tikinti materialları yoxdur, eyni zamanda da landşaft ona imkan verir. Dəniz səviyyəsən 800 metr hündürlükdədir. Ona görə də bunlar sərqəli formada və qeyd etdiyimiz kimi yaxşı dəmir alətlə əlinə çaparaq.
hansısa bir konkret tarih boyu, tarih dövrü əmələ gəlmir. Bu uzun müddət ərzində əmələ gəlir. Əsası 6-cı əsrə aiddir. Bunu da mənbələr göstərir. Özdəki mənbələrə görə Suriyalı Nestoryanlar Bizans imperiyasını qovulurlar. Çünki onlar rəsmi Bizans dini ilə zid olurdu. Ona görə Sasani imperiyası Bizans imperiyasının düşmanı bunlara proteksiya edirdi. Suriya rahibləri hələ xristiyan aləmdə də özlərinin asketizmi ilə fərqlənirlər. Onlar xüsusi yer seçirlər. Çətin, susuz ki göstərsinlər özlərini. Hə, biz Allaha nə qədər sadiqdirlər. Tanrıya nə qədər sadiqdirlər. İsa peyğəmbərə, xristianlara nə qədər sadiqdirlər. Və onu göstərirlər. Əziyyətlərə dözürlər. Bəzi mağaralar fikir verdiyiniz kimi freskası var, imaj mənim dediyi kimi, bəzilərində yoxdur. Söhbət ona gelir ki, bu xristian aləminə aid xüsusiyyətdir. Çünki xristianlıqda bir dövr freska çəkmək qəbul olmuşdu, o bir dövr, məsələn 7-ci, 8-ci, əsrin 1-ci yarısında freskaya qədər qarşı mübarizə aparılır. Hə, yox idi. Ona görə yox idi. Sonra elə tək bu mağaranın özü göstərir ki, burada əvvəlcə rahiblər yaşayıb. Ondan sonra isə, hansısa ola bilsin Mongol dövrüdür. Bəli. Burada başqa aşağı sığınacaq yeri olub. Sığınacaq yeri olub, bəli. Sığınacaq yeri olub. Və burada böyük bir ailə yaşayıb. Bu bölmələr hiss edir ki, burada qadınlı, kişəli, uşaqlı, böyülü, böyük bir ailə yaşayıb. Bir icma şəkilində. Görürsünüz, ara kəsmələr var burada. Ara kəsmələr. Görürsünüz, ara kəsmələr bu qadınları, uşaqları ayırmaq üçün. Sonraki, çox sonraki dövrlərdir bunlar. Bunların bu tikiliş budur. Burada fikir verirsiniz, bu yapışma materialı, bu falçıq materiallarla hiss olunur ki, bu çox da uzaq dövr deyil. Yaxın dövrlərdir. Onları Rizvan müəllim təqribə olsa bir hansı dövrə aid etmək olar. Bax bu divarların qurulması, bax bu palçıq materialların tərkibinə əsasən. İmaş müəllim, bu konkret dövrü o vaxtı demək olar ki, yəni bəyək dediyim kimi, analiz eləyib onu yaxşı bir məşəhər. Üstə düşür, sizin sığınacaq tapır. Rizvan müəllim, bax bu görürsünüz. Burada bu məşəllərlə müəyyən işıqlandırma, qızılma zamanı bax bu yuxarıcı tavan hissə görürsünüz, qapqara hissdən qalan. Hə, onun özü də bir daha göstərir ki, uzun zaman burada yaşayış olmuşdur. Uzun zaman olmuşdur yaşayış. 1990-cı illərin əvvəllərində bu Gürcü kilisəsinin nümayəndələri kəsib çıxardıb aparıblar. Ancaq bu vaxta kimi qalmalı bu kilisələr onu göstərir ki, Azərbaycanda doğrudan yüzlər ərzində tolerantlıq var idi. Yəni, gəlib çıxmışdınız 90-cı ilə əvvəlinə qədər. Gürcülərin özləri bu kəsib çıxarıb aparmışdır, bəzi sujetləri. Onun üçün, ona görə kimsə deyirsə ki, bu bizi nəzarətimiz altına verin, daha saxlayarıq biz, düzdür, doğrudur. Azərbaycan ərzində bu qalıb 100 illər ərzində bundan sonra da qalacaqdır, qala bilər. Və burada nəhayət bir faktor da mən qeyd edeyim. Nəhayət bir faktor qeyd edeyim. Burada biz ora, bax bu obyektlərə həm memarlıq, həm də incəsənət baxımından yanaşdıqda doğrudan da belə çox hündür, çox çətin, yolu çətin olan bir məkanda belə bir memarlıq nümunəsinin, belə bir incəsənət nümunəsinin yaradılması çox böyük zəhmət tələb etmişdir. Və burada bu freskaların artıq şərti dekorativ metodda deyil, birbaşa realist təsvir metodu üslubunda işlənilməsi onların incəsənət əsəri kimi, bir xristiyan mövzunu sujeti əsasında işlənmiş nümunələr kimi çox maraqlı bir belə fikrimi yekunlaşdırım ki, maraqlı bir tarixi mədəniyyət obyektidir. Ona görə də bura mütəmadi olaraq turistlərin cəlb edilməsi təşkil edilməlidir. Vacib. Və bu mağaranın restorasiyası təşkil edilməlidir. Bu freskaların ətrafı sərgiyə salınmalıdır. Bunlar təbii ki, biz qeyd elədik. Yenə də bu olsun, xristiyan mövzusu olsun. Yunus müəllim qeyd etdiyi kimi bizdə tolerantlıq olub. Yəni, Azərbaycan ərazisində xristiyanlıq da olub, yayılıb və ona da
bir belə şərait yaranmışdı. Amma biz müasir dövrdə Azərbaycan coğrafi məkanında mövcud olan, Azərbaycan ərazisində mövcud olan bu obyektləri biz artıq tarixi, mədəniyyət, incəsənət obyekti kimi dünyaya nümayiş etdirməliyik. Və Cənab Prezident İlham Əliyev də 2007-ci dekabr ayında fərman imzalamışdı ki, bura tarixi mədəniyyət qoruğudur. Və bax bu aspektdə, bu istiqamətdə bu qoruğu inkişaf etdirmək lazımdır və bura xarici turistləri cəlb etmək lazımdır ki, hələ görün nə qədər əvvəlki dövrlərdə burada bax, bu cür nümunələr yaradılmışdır. Və əminəm ki, Musa müəllim bu haqda çox belə səylə işlər aparır, qoruğun əməkdaşları. Onlar hətta onu qeyd etmək lazımdır ki, yuxarıdan İlham Əliyev zirvəsindən qoruğun ərazisinə kimi özləri birbaşa qoruğun bir neçə əməkdaşı o cür çətin bir məsafədə, çətin şəraitdə yol düzəltmişlər. Yerli materiallar, daş materiallardan yol, belə deyək, enli bir cığır salmışlar ki, gəlib gedənlərin burada əziyyət çəkməsinlər, onların gəlib getməsi üçün şərait yaransın. İndi burada təbii ki, gələcəkdə daha yaxşı olar ki, bax, burada bütün mağaralar boyu yaxşı bir yol olsun, orada işlandırılmaq təmin edilsin, piləkanlar olsun, bəli, bunlar tutacaqlar olsun, hətta kəndirlə də ola bilər o adi formada və onda burada turistlərin bura cəlb olunması Azərbaycan mədəniyyətinin, o cümlədən bax burada deyək ki, qarşılıqlı bax bu freskaların timsalında Xristiyan mədəniyyətinin, təsvirincə sənətinin öyrənilməsi və təbliğ edilməsi çox maraqlı olar. İndi İmaş müəllim, mən istəyirəm burada bir iki məsələni deyim, bir memar kimi. Deməli, biz bir neçə ay bundan qabaq bura gələndə, bax bu qayalıq ki, görürsünüz burada, bunlar yox idi, bunlar yuxarı hissədə idi. Bunlar sonradan uçub tökülüb bu deməli, mağaranın içinə. Bura böyük bir zaldır. Böyük bir zaldır və hiss olunur ki... Mən də düşəm, bütün yox, yani, bir də bunlar üstündür. Ha. Bura hiss olunur ki, deməli, məhz elə kilsə şəkilində tikilmişdi bura, oyulmuşdu. Və bu durduğumuz hansı ki bu yer, kilsənin altar hissəsi deyirlər ona. Bax, altar hissəsi kilsənin buradır. Bu hissədir, bax, fikir verir gəlin, bax, bu yarım dairə formada bu hissə kilsənin altar hissəsidir və iki neftdən ibarətdir. Fikir verirsiniz, burada arada sanki sütunlar büzülüb. O bir tərəfdə bir dənə kamera var. Yəni, bir balaca yerləşkə var, o bundan kiçikdir. Çox güman ki, o ortada ara kəsmə olub, orada da bir otaq olubdur. Sonradan bu ara kəsmə uçubdur. Və burada sonradan süylü yolun taxçalar düzəldi, ora şamlar qoymuşlar. Sonra İmaş müəllim xüsusi vurğuladı, mən də o fikirdəyəm ki, bunlar tamamilə sonradan sulanıblar. Bax, fikir verirsiniz bunları. Bunlar sonradan çəkilmiş o uzaq dövrə kəc materialıdır. Kəc materialının üstündə götürüb freskalar işləyiblər. Mən fikir verirəm bu freskalar da bir növ bu mağaranın içərisinin bu interyeri ilə heç cürə uyuşmur. Bunlar maştab baxımından çox böyük formadadılar. Hansı ki bunu uyuşdurmaq lazım idi buna. Hiss olunur ki bunlar belə tələsik formada işlənilib. Ondan sonra və bunu işləyən də bir növ bir belə həvəskar rəssamın əl işlərinə oxşayır. Gördüyünüz kimi burada da kiçik kameralar vardı. Burada da sonradan tikinti işləri getmişdir. Və burada sanki, təbii ki, bura sonradan biraz torpaq dolmuşdur. Bu hündürlük azalmışdır. Və görür, bax, burada taxça. Taxça kimi, bax, belə bir yer var. Yenə arka formasında. Həmin bu mağaranın elə öz qədim dövrünə aiddir. Və sonradan bax, bu tikilmiş bu divar onun qarşısını kəsmişdir. Bir daha bu fakt göstərir ki, bu sonradan bir növ bura əlavə edilmişdir. Burada da təbii ki, yenə də ara kəsmə olub və burada ehtimal ki, ailə şəraitində burada yaşayış olmuşdur. Və bu da o bir mağaralar kimi çox belə çətin yerdədir. Yəni, bunun da belə bugündür çətin yerdə olması artıq bir daha fikirlərimizi təsdiq edir ki,
bu insanlar buraya gelip sığınmış, hansısa bir korkudan, bir təzikdən öz canlarını kurtarmak için gelip bak burada öz yaşayışlarını devam ettirmişler. Bak burada da yine de sanki iç içe otaklar gibi, bak görürsünüz, iç içe otaklar gibi bunları sonradan düzenleyip sergiye salmışlar. Ve burada artık freskanın işlenirsə de burada olabilsin ki müəyyən işıqlanma, təbii işıqlanma olmadığı için burada freska yaracılığı getməmişdir ve sadece olarak buradan yaşayış için istifadə etmişler. Ara kəsmə divarlarla. Yuxarı zirviyə qalxdı, oradan şimal şərq istiqamətində düşəndə burada deməli iki dənə çox qədim tarixi olan bulaq var. Bak, gördüyünüz bu ərazidə yerləşən bulaq Qüdrət bulağı adlanır ki, bunun da adı heç də təsadüfü deyildir. Burada insanlar qədim vaxtı, çox əvvəlki vaxtlarda, çox qədim zamanlarda burada kurbanlar kesmişler, evladı olmayan kadınları buraya getirmişler, onlar da sonradan deməli, uşaq kalmışlar, hamile kalmışlar. Ve burada hemen o inançlar müasir dövrə kimi devam edir. Gördüğünüz gibi bak, bu ağacın üstüne getirip bağlayırlar. Azerbaycan'ın çok müxtəlif yerlerinde böyle bir adet mövcuddur ki, niyet tutup hemen o yerde ağaca veya oradaki hansısa bir əşya neyse ya pul koyurlar ya ihbarlayırlar. Bununla da onlar öz muratlarının hasil olmalarına büyük ümit göstərirlər. Çok maraqlıdır ki, mağaralar istiqamətində biz olduk. Orada heç bir suyun hətta olması ehtimalı yok. Ama bak, məhz burada görürsünüz, bu qayanın dibi, boyu, bütün bak bura sucuqdur. Burada deməli dərində yaxşı su mənbəyi var. Yay vaxtı olduğuna görə, indi hal-hazırda avqustdaydı, ona görə də burada su biraz azalır. Amma məlumata görə bu su payızda nisbətən soyuq vaxtlarda biraz çoxalır. Bu ətraf ərazidə, yuxarıda ümumiyyətlə bu bütün bu mağaralar kompleksi olan ərazidə biz hansısa bir meyvə ağaclarına elə təsadüf eləmədik. Ümumiyyətlə burada ağaç, bitki örtüyü baxımından bu ərazilər çox miskindir. Amma bax burada, məhz bu bulağın olduğu yerdə bir çox meyvə ağaçları mövcuddur. Təbii ki, bunu biraz təbii qanuna uyğunluqla da bunu qəbul etmək olar. Yəni, su var, ona görə də burada hansısa bir ağaçlar əmələ gəlir. Amma biz çox yuxarıdan, hələ yuxarıdan düşərkən orada artıq əncir ağacının olduğunu gördük yuxarıda və sonra İtburnudur, zoğaldır, badam ağacıdır. Bax, bu ağaçlar da bildiyimiz kimi Azərbaycan tarixində bunlar müqəddəs ağaçlar hesab edirlər. Yəni, bunlar Azərbaycanda su kurtu, ağaç kurtu çox qədim dövrlərdən məlum olmuşdur, mövcud olmuşdur. Yəni, qədim dövrlərdən bizə məlumdur. Bax, o baxımdan da bu bulaq çox belə bir maraqlı bir insanların bir inanç yeri, bir mifik əhəmiyyət daşımışdır. Bak, biz bu bulağın suyundan indi içdik. Məsələ budur ki, bak, burada biraz çox belə çətin yerdədir bulağa. Yəni, əyilmək burada çətindir. Amma bununla belə bak, burada görürsünüz, su içmək üçün burada çiçik dolçalar qoyublar. Bu suyundan biz içdik.
artezan suyundan farklı olarak onun suyunun tərkibi hiss olunur ki, daha zəngindir və çox dadlı suyu var. Və bu suyun özü də qeyd etdiyimiz kimi müqəddəs su hesab edilir. Və burada kim gəlib olursa, bax, bu sudan içirsə, deməli onun qəlbində, ürəyində tutduğu arzular, niyyətlər həyata keçir. Biz məsələn görürük ki, mağaraya gələn turistlər sonra gəlib bulağı da ziyarət edəsinlər və bu sudan içsinlər. Gördüyümüz bizim bu yol, biz çəkmişik öz mağaramızın, yəni öz qorğun əməkdaşlarının hesabına, güc hesabımıza çəkdiyimiz bir yoldur. Çünki buna bizim tarixi abidəmizə gedən bir yoldur, mağaralarımıza gedən bir yoldur. Burada qorğun əməkdaşları Musa müəllim, müdürümüz başda olmaqla öz gücümüzün hesabına, bax bu ətrafda gördüyünüz o qayalardan, o lomla, çəkişlə, parça-parça eləyib gətirdiyimiz bir daşlardır. Bunun da uzunluğu haradasa 800 metrə yaxın var. 800 metrə yaxın var. İndən belə də çalışacaq ki, daha da yaxşı, bundan da nailiyyətli işlər görməyimizə yanaşıb güc var. Çünki bizim tariximiz var.